Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Bu gün sizlər üçün Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində belə bir mənzilin təqdimatındayam. Mənzilimiz qanuni 2 otaqlıdır. 7 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi yaşayış sahəsi 60 kvadrat. Yəni onu da qeyd edim ki, mənzildən bir televizor çıxır, bir də mikrovolnovka. Qalan əşyaların hamısı satış qiymətinə aid qalır. Yəni hal-hazırda belə mənzillərin kirayəsi 400-450 manat təşkil edir. Yəni əşyaları qalır, rahatlıqla alıb kirayə vermək olar. Qonaq otağında gördüyünüz stol, stul, divandır, kondisionerdir, bunlar hamısı satış qiymətinə aiddir. Yeni Bakı yaşayış kompleksi tam yaşayış kompleksdir. Məktəb, bağça, digər zəruri yaşayış obyektləri hamısı da binaya yaxın ərazidə yerləşir. Bura isə yataq otağıdır. Yəni yataq otağında gördüyünüz əşyalar qalır. Təbii ki, şəxsi əşyaları çıxmaq şərti ilə. İstilik sistemi kombidir, qaz, işıq, su daimidir. Sənəd kupça çıxarış. Bura isə mətbəxdir. Yəni dediyim kimi mətbəxdə paltar yağan qalır, soyuducu qalır. Yeganə bir mikrovolnovka çıxır. Kombi buradadır. Mənzərəsi parkadır. Yəni bütün şərait var. Məktəb, iki orta məktəb yaxınlığında yerləşir. Bağça da, hamısı da, marketlər, bütün hamısı, yəni nə ilə ictimai yaşayış obyektləri hamısı binaya yaxın ərazidə yerləşir. Mətbəx hissəsi buradır və üzbəüz mətbəx, üzbəüz sanitar qovşağı yerləşir. Qiymət də ki, əla qiymətdir. Bura isə sanitar qovşağı. Qiymət isə ilkin olaraq 105 min manat təklif olunur. Real alıcıya endirim olacaq. Əlavə suallarınız olarsa 050 205 44 55 nömrəsi ilə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Öncədən təşəkkürlər.